Bu gün sizlərlə ədədi və həndəsi silsilələr aid məsələlər bölməsinin testlərini anı paylaşacağam. Demək olar ki, ədədi silsilələrin artıq son bölməsidir bu silsilələr bölməsin. Baxaq birinci suala. Deməli, birinci sualda deyir ki, sonsuz azalan həndəsi silsilə. Sonsuz azalan həndəsi silsilə deyəndə bizim yadımıza nə düşməli də Sn = b1 / 1 - q. Sonsuz azalan həndəsi silsilədə deyir Sn 2-dir. Və şərtdə belə verib ki, 1-ci hədd silsilə vurğundan 10 dəfə böyükdür. 1-ci həddin silsilə vurğundan 10 dəfə böyük olması b1 = 10q deməkdir. Və bizdən b1-i tələb eləyir. b1-in yerinə gətirək baxın bu ifadədə sn-in yerinə qiymətini yazaq. b1-in yerinə qiymətini yazaq. Deməli sn 2-dir, b1-imiz 10q-dur. b1-in yerinə 10q yazıram. 1 - q = nəyə? 2-yə. Vursaq tənasüb qaydası ilə bunları deməli nəyə bərabər olacaq? 2, 1, 2, 2, 2. 12 q = 21-2q. 12 q-umuz bərabərdir 2-yə və q-umuz bərabərdir belə çıxır 12d 2, yəni 6d 1-ə. Amma bizdən q-nü tələb eləmir, bizdən b1-i bir istəyir. B1-i bir də hesablamaq üçün mən nə etməliyəm? Onu vurmalıyam q-yə. Q-umuz axı 6-dır. Onu vurmalıyam 6d 1-ə. 10d 6, 6 gedəcəyinə qalacaq. 3/5. Deməli bu testin cavabı olacaq hansı variant? C variantı. Keçirə baxaq ikinci suala. Sonsuz azalan ənca silsilərin bu səfər cəmi Sn 3'dür ikinci sualdan. Deməli silsilə vuruğu birinci həddin silsilə vuruğundan 5 dəfə böyük. Baxın birinci hədd silsilə vuruğundan 5 dəfə böyükdür. Yəni b1 = 5 gücə Yenə düsturda yerinə qoyuram. B1-in bir yerinə 5q yazıram. Məxrəcdə 1-q durur olduğu kimi. SN = 3-ə. Sadəcə bu məsələdən fərqi odur ki, burada artıq q-nu birbaşa soruşur. 3-ü 1-ə vururam. 3 - 3q. Burdan q-ləri bir tərəfə keçirsəm 8q-müz bərabər olacaq 3-ə. q-müz də bərabərdir 3/8-də 3-ə. 8-də 3 hansı variantda var? D variantında doğru cavab var. Keçək baxaq 3 nömrəli suala. Dir silsilə fərqi 6-dır. Silsilə fərqi nəyidir? Silsilə fərqi D-dir. D-miz 6-dır. Və bu 16-cı həddin 30%-dir. Baxın, 16-cı hədd nədir bilmirik. Amma onun 30%-i bərabərdir D-yə, yəni 6-ya. -yə. Burdan A16-nı necə tapıram? 100-ü vururam 6-ya, bölürəm 30-a. Bu da çıxır ki 20. Bu tapılış qaydasını artıq silirəm. Artıq mən bilirəm ki A16-miz bərabərdir 20-yə. İndi bizdən soruşur silsilənin birinci həddini tap. A16-nın açılışını yazıram. A1 üstə gəlinsin 15dir. Nəyə bərabərdir cavabı 20-yə. A1-in yerinə heç qiymət yoxdur. D-nin yerinə 6 yazsam 90 edir. 20-dən də 90-ı çıxsaq A1-imiz eləyəcək -70. -70-də var 3-də A variantında. Baxaq 4 nömrəli suala. Deyil, müəyyən həcmli kolbaya salmış bir bakteriya 1 saniyədən sonra 2 bakteriyə çevrilir. Bu nə deməkdir? Yəni bir dənə bakteriya almışıqsa, bu 1 saniyədən sonra 2, 2 saniyədən sonra 4. Biz yenə də 1 saniyə keçəndən sonra 8, yəni həndəsi silsilə üzrə artacaq. B1-imiz 1-dir. Çumuz 2-dir. Və e, belə deyək, 2 bizdən B128-i istəyir. Çünki 128 saniyəni biz əvvəl tapmalıyıq ki, 128 saniyə bakteriya dolursa. Bu kolba nə qədər bakteriya tutur? O bakteriyanı da hesablamaq üçün 1 saniyədə istəsəydi B1 tapılardı, 2 saniyədə istəsə B2, 10 saniyədə istəsəydi B10. 128 saniyədə istədiyi üçün mən B128-i tapmalıyım. B128 nəyə bərabərdir? B1 vurulsun 2 üslü 127dir. B1-imiz 1dir. Çöyümüzdə 2dir. 2-nin üzəri neçə? 127. Deməli bu kolba 2 üstü 127 bakteriyadır. İndi bunu siləy və davam eləy digərə. Sonra bizə nə deyir? Deyir, əgər bütün əvvəlcədən kolbaya 8 bakteriya salınsaydı. Bu səfər 8-lə başlayırıq eşə. 8dirsə 2 saniyədən sonra 16 olacaq. 1 saniyədən sonra yenə 32 olacaq. Bu belə davam eləyir dir o neçə saniyə də ola bilərdi. Deməli bu səfər yenə baxın b birimiz 8-dir. Artıq siz b-ni bilirsiniz, hesablamısınız 2 üstü 127-dir. B-nin nədir? Ümumi kolbanın çəkisi. Bizdə nə olmayacaq burada? N en, saniyə n-dir. N en yoxdur. O səbəbdən mən necə edirəm? B-nin düsturunun açılışını yazıram. B1 vurulsun 2 üstü n-1 bərabər deyə 2 üstü 127-yə. Yerəninə yazsaq ə, rəqəmləri 3 8-i bura qoyuram. Q2-dir. 2 üstü n-1 bərabərdir 2 üstü 127. 8 2 üstü 3 deməkdir. 2 üstü n-1 bərabərdir 2 üstü 127-ni 2 üstü 3-ə bölsəm eliyəcək cavab 2 üstü 124. Böləndə üstləri çıxıram. n-1 bərabərdir o zaman 124-ə. n də bərabərdir 125. -də. Testin cavabı E variantı. Keçək baxaq. Baxaq 5-ci nömrəli suala. Deməli 5 nömrəli sualda deyir ki, 4-ə bölünən 400-dən böyük olmayan. 4-ə bölünən ədədlər 14-dən başlayır, 4-ü dörd, artaraq davam edir. Amma 400-dən böyük olmayan demək istəyirsə, deməli 400-dür son ədəd. Ondan böyüyünü seçə bilmərik. 4 üçünçü 4-ə bölünür. İndi bunun cəmini istəyir. Amma mən bilmirəm bu sırada neçə dənə ədəd var. Ona görə ədədi silsələnin n-ci həddi düsturundan istifadə edirəm. Baxın bu düsturu bilirik. Bu düsturda A1-in yerinə 4, nömrəmiz yoxdur, D də 4-ü artır. Bərabərdir 4. 400. 400-dən 4 çıxsam 396. 396-nı bölsəm 4-ə 94-ün 36, 99. Deməli 99 elədir cavab. 99-un da üzərinə 1 gələcəcəm. Deməli bu 100 dənədir. Nömrə 100 tapıldısa, məndən soruşur ilk 100 həddinin cəmini tap deməli. Artıq mən bildim, burada 100 dənə hədd var. Yəni o da necə olacaq? A1 + a100 / 2 * 100. Baxın, birinci hədd 4'dür. 100-cü hədd də 400'dür. 400-ün üstə 4. 404 2-yə bölsəm 202. 100-ə də vuranda baxın. 20200 elə, o da harda var? D variantında var. 5. -də. 6-cı sualda eləməyəcəm çünki bu artıq bununla tam eynidir, heç bir fərqlilikləri yoxdur. 7-ci suala baxaq. Dərs sonsuz azalan həndəsi silsilənin ilk 2 həddinin cəmi, yəni b1-lə b2-nin cəmi 5-dir. Bütün ədədlərinin cəmi, bütün ədədlərinin cəmi isə indi bu da 5/3-dür. Onu da çevirirəm düzün olmayan kəsrə 3/16-dır. Silsilənin vurğunu tapın. Baxın. Biz ə, silsilə vurğunu necə tapa bilərik? b1 bölünsün 1 - Q = 3/16. Baxın, bu birinci ifadədən B1 *+ B1 * Q = 5 yaza bilərəm. Burdan B1-i çıxardıram mötərizə xaricinə 1 + Q = 5-ə. Bəs buradan mən necə əvəzləyə biləcəm? Bunu ifadəni görürsüz yuxarıdakı ifadədən 1 - Q-nu tapaq. Və ya xod B1-i də tapa bilərik, elə fərqi yoxdur. B1-i tapaq, daha rahat olsun. B1-i tapsaq nəyə bərabər olacaq? 3/16 vur 1-Q. Baxın, B1-in cavabı budur. 3/16-nı çarpaz vururam 1-Q-yə. Gətirək aşağıda ifadədə B1-in yerinə 3/16 - 3/16 1-Q yazıram. 1+Q də burada var. 1-Q-nu 1+Q-ya vuranda kvadratlar fark edilir. 1 minus 2'nin kvadratı. Deyicek siz 3 16 necə oldu? 5'i tersine vurun 3 üstü 16. 5'i vuracağım 3 üstü 16'ın tersine o da 16 da 3'e. Ye. Yeni eləcək 16 15. Buradan Q kvadratı da beraberdi. 1'dan 16 15 çıxın 16 1. Və 2 de beraberdi. Plus minus 4 da 1. Görüyor plus minus 4 da 1 cevabı harada var? 7'de E variantında var. Aha. İsmiə -hə. bunu baxaq digər suala. 8-dən. Sonsuz zənan həndəs silsilənin ilk həddinin cəmi b1-nə. b2-nin cəmi 4/2-də 1-dir. Çevrəy düzün olmayan kəsrin 2/9-dur. Silsilənin bütün ədədlər cəmi Sn-də 6-dır. Onun silsilə vurğun q-nı istəyir yenə də. Baxın, Sn-i yenə açılışını yazaq. b1 bölünsün 1-q = 6-ya. Burdan b1-i tapaq. b1 = 6 vursun 1 - q-yə. B1-i tapdım. İndi bu ifadənin açılışını yazacağam sadəcə. Burdan b1 v bu, + b1 vur q = 2.9. B1-i çıxartsam 1 + q = 2.9-a və əvəz eləyirəm b1-in yerinə verilən ifadəni qoyuram. 6 vursun 1 - q 1 + q olacaq davamı = 2.9. Bu da hansı çeviyəcək? Deməli, müxtəsər vurma düsturu 1 - 2 kvadratı. 2də 9u bölürsüz 6-ya. 2də 9u burada bölək 6-ya səfə yol verməyək. 6-da 1-ə vuraq. Deməli 3 burada, 2 də burada. 2 ilə 3, 2 burada, 3 də burada. Bu da eləyəcək 4 də 3. Baxın, bu 4/3dür. Burdan q kvadratını tapanda da olacaq 1 - q kvadratı 4/3 isə q kvadratı bərabər 1/4-dür və q-müz bərabərli +- 1/2. Deməli 8-ci testdə +- 1/2 harda cavabı var? A-da var. Bunu sinəy baxaq digər suala. Aha. Digər sualımız 9-cu sualda. 17-dən 96-ya qədər Baxın, 17-dən Başlayarıq 17 daxildir. Amma 96 da 96-ya qədərdir. 96 daxil deyir. Bütün tək ədədlərin cəmini tapın. 17-dən tək ədədlər neçə 2-2 artırır? 17, 19, 21. Axırıncı tək ədəd də burada sırada olacaq 95. Cəmini istəyir, amma mən bilmirəm burada neçədən olacaq. O zaman həndəsə ədədlə silsilə düsturundan. Deməli a1 neçədə? 17. -di. Nömrə yoxdur, bilmirik. D-miz neçə neçə artırır? 2-2 axırincisi 95-dir. Deməli burda n-1-i nə təyin edirəm? 95-dən 17 çıxacam. Deməli bu da eləyəcək, neçə? 78, 78-i 2-yə böləcəm, 39. Və nömrə bərabərdir 39 üstə 1 40. Deməli 40 dənə hədd var bu aralıqda. İndi biz onların cəminin cəmini tapaq bu 40 dənədən. Onda S40 yazacam is 40 nəyə bərabərdir? A1, yəni 17. Axırıncı hədd, yəni 95 / 2 * 40. Bu da 40-la 2 gedəcək 20. 17-nin üzərinə 95 gəlsəm, deməli 100, o da 12, 112 eləyəcək. 112-ni də beləliklə vurmalıyam 20-yə. 224 0 2240 cavab 9-da. Hansı variantdadır? B variantda. 10-cu sualda eyni ilə bu şəkildədir. Sadəcə orada cütü soruşur. 12-dən deyilsə 12-də başlayacaqsınız. 83-ə qədər cüt ədəddə 82 olacaq. 12 ilə 82 arasında da cüt ədədlər 2-2 artdığı üçün D-miz 2 olacaq və burada heç dəyə ehtiyac yoxdur. 82-ni hesablayıb nömrəni tapıb həmin nömrədə cəmi hesablayacaqsınız. 11-ə baxaq. 30-dan böyük, 5-ə bölündükdə qalıqda 2 olan bütün iki rəqəmli natural ədədlərin cəmini tapın. Baxın. Deyir bu ədədlər 30-dan böyükdür. İlkincə onu bilməliyik. 30-dan böyük, 5-ə bölündükdə qalıq 2 olan. Baxın, 5-ə böləndə qalıqda 2 olan ədədlər düzcün düşdürəcək. Tutaq ki, x dəfə düşüb qalıqda 2-dir. Hansılar da 5x + 2. Bu da iki rəqəmli ədəddir. Cürə neçə ilə başlayacaq? Əgər bura mən 1 qoysam, 7 dildir tək rəqəmlidir. N rəqəm qoymalıyım ki, 30-dan böyük üç rəqəm olsun? Baxaq, deməli 30-dan böyükdirsə 30-dan 2 çıxsaq 28, 28-i 5-ə bölsək 5 dəshin 25, 27 eliyəcək, 6 dəfə. Və x-a 3 qiymət 6 qoymalıyəm. 5-i 6-ya vursam 30, 32 eliyəcək. Deməli ilk rəqəm 32 olacaq. X-ə 6 verdik. X-a 7 versəm 75-in 35 üstə 2 37. X-a 8 versəm 85-in 40 üstə 2 42. İndi fikir verin bunlar neçə neçə artırır? 5-5 artacaq təbii ki, çünki 5-ə bölünür. O zaman axırıncı bizdən iki rəqəmli tələb eləyir axı. Axırıncı 5-ə böləndə qalıqda 2 alınacaq, ədədi tapaq. Deməli 97-dir bu da. 5-ə böləndə qalıqda 2 çıxan ədəd. İndi bizdən soruşur burada nə? Həmin ədədlərin cəmini tapın. Yenə də deyirəm həd düsturunu istifadə eləyərək cəm tapıram. A1 neçədir? 32. Nömrə yoxdur. D-miz 5+5=97. Nömrə m-1=97-32=65. 65-i 5-ə bölürəm 13. Nömrəmiz də 14. Deməli 14 dənə həd olacaq bu sualımızda. Bunu siləy. Artıq siz bilirsiniz ki, burada 14 dənə həd var. Deməli siz Əgər cəmin istəyirsə S14-ü tapın. S14 də necə açılır? A1 axırıncı hədd A14 / 2 vurulur. Baxın A1 32-dir, axırıncı hədd 97-dir. O zaman olar necə? 32 + 97 / 2 * 14. Bunlar e, toplananda eliyəcək 129. Bunlar da gedəcək 7. 129-u da 7-yə vursam Deməli bu da 903 eləyəcək, ahan. O da A variantında var. Oldu 11-ci sualın izahı. Keçək 12-yə baxaq. 50-dən böyük, 5-ə bölündükdə qalıqda 1. Baxın, 50-dən böyük olmalıdır. Və 5-ə böləndə qalıqda 1 alınmalıdır. Yəni düsturu y = 5x + 1 şəklindədir. Burda 50-dən böyük olsun. Mən nə edirəm? Bunu böyük götürürəm 50-dən x-ın üç rəqəmini tapıram. X-ın üç rəqəmi neçədən başlayacaq? 49, 49-u 5-ə böləndə 10-dan başlamalıdır x üç. 10-dan başlayacaq. 10 versəm neçə eləyir? 50, üstə 1, 51. Sonra bu olacaq 11 versəm 56. Beş-beş artaraq davam eləyəcək. Axırıncı Beşə böləndə qalıqda bir olan, iki rəqəmli ədəd 96-dır. İndi burada yenə də həddi tapıram. 96 bərabərdir 51 birinci həddə, nömrə yoxdur. Və yenə 5-5 atır. Nömrəmiz bərabər olacaq nəyə? 96-dan 51-i çıxanda 45. 45-i 5-ə böləndə 9 nömrə 10-dur. Deməli mən ilk 10 həddinin cəmini hesablayacağam burada. O zaman yazıram S10 bərabərdir birinci hədd 51-dir. Axırıncı cəhət 96-dır. Böl 2 vurun. E, Bunlar gedəcək 5. Deməli 51 ilə 96-nı toplayanda 147, 147-ni də 5-ə vuranda deməli 735. Orda da olacaq D variantı. Sonra keçək 14-cü suala baxaq. 13 14 eyni tipli suallardır. 13 13 olsun. Deməli ədəd silsilə təşkil edən üç müsbət ədədin cəmi 18-ə bərabərdir. Baxın, tutaq ki, bu ədədlərin biri a-dır, biri b-dir, biri c-dir. -di. Dir uyğun olaraq bunlara birinə 1 bir əlavə edim, birinə 4 əlavə edim və birinə 12 əlavə eləsəm, həndəs silsilə yaranır və bizdən tələb eləyir ki, bu üç ədədin hasilini tapaq. Baxaq 13 nömrəli suala. Deməli 13 nömrəli sualda deyir ki, 3 ədədi silsilə təşkil edən 3 ədədin cəmi 18-dir. Baxın, bu ədədlərin birinə a yazıram üç öncə, birinə b, birinə c. Amma sonra yazır ki, bu ədədlərə 1, 4, 12 əlavə edirik. Hələ ki mən bu şərti saxlayıram. Ədədi silsilə təşkil edən 3 ədədin cəmi 18-dirsə, biz o ədədlərdən birini artıq tapa bilərik necə? Ədədi silsilənin xassəsinə görə. Ədədi silsiliyə görə ortada yerləşən b həddi bərabərdir a ilə c-nin cəminin yarısına. Yəni 2B-miz nəyə bərabərdir? A+C. Əgər A ilə C-nin cəminin yerinə 18 yazsam, 2B yazsam, 2B+B=18 alıram və 3B-miz 18, beləliklə B-miz çıxır 6. Baxın, B-nin 6 olduğunu tapdım. İndi mən aşağıda yazdıklarımı silirəm, siz videonu saxlayaraq bunları yaza bilərsiniz. Deməli B-nin yerinə 6 yazsam əgər Ağ ah, bu üçünün cəmi 18-dir. 18-dən tutaq ki, birinci hədd x-dır. B-ni artıq 6 tapmışam. C həddində yerinə onda nə yazacağam? 18-dən 6 çıxanda nə qədər eləyir? 12. C həddini də yerinə yazım 12-x. Artıq mən hamısını bunların eyni dəyişənlə əvəz elədim. Çünki ABC ilə yazarsam, yaza bilərəm təbii ki, amma biraz uzun həlli çıxacaq. O səbəbdən hamısını eyni dəyişənə gətirdim. Deyər bu hədlərə uyğun olaraq bir əlavə eləyək. Yəni x-a nə əlavə eləyək? 1. İkincisinə 4 əlavə eləyək. 6-ya nə əlavə eləyək? 4, eləsən 10. Və üçüncüsinə 12 əlavə eləyək. Baxın, bunu 12-yə əlavə eləsəm 24 - x olur, düzdür? Deməli bunun yerinə yazıram 24 - x. Və deyər nəticədə baxın, bu hədlər yaradacaq həndəsi silsilə. Hansı ki, bu üç hədd həndəsi silsilə yaradır. İndi bizə soruşur ki, əvvəlki üç həddin hasilini tapın. Yəni a b c-ni tapın. a vur b vur c-ni soruşur. Baxın, həndəsi silsilənin də xassəsi necə idi? Ə, hər hansı bir hədd ondan eyni uzaqlıqda duran hədlərin həndəsi ortasıdır. Yəni başqa dillərlə hər hansı bir həddin kvadratı ondan eyni uzaqlıqda duran hədlərin hasilidir. Yəni x + 1-i 24 - x-a vursanız, onun kvadratı eləyəcək. Yəni 100. Yenə bu tənliyi də sadələşdirək. -x kvadratı + 24x - x + 24. 24. 100-ü də keçirdə digər tərəfə. -x kvadratı + 23x 100-dən də 24 çıxanda 76. = 0 x-in kvadratı -23x + 76. Mən bunu vuruqlara ayırma ilə eləmək istəyirəm. Hansı ədədlərdir ki, hasili 76, cəmi 23dür? Təbii ki, 19-la 4 olacaq bu. 19x - 4. Bu da eləyəcək nə? Deməli, ə, mənfidir, bəli. 0 tənliyinin bir köçüyü eləyəcək. Yəni bir kök eləyəcək e, 19 bir kökü eləyəcək 4. Amma biz e, şərtə baxaq. 3 müsbət ədəddir. Axı siz 19-u kök olaraq götürsəniz, gəlib 12 - x-da yerinə qoysanız, 12 - 19 mənfi edir. Deməli siz x-ı 4 olaraq götürməlisiniz. X-ı 4 tapdıq. O zaman a nədir? 4-dür. B sonsuz bəlli idi, 6 idi. C də 12 - 4 olacaq, yəni 8. Hasilin tapaq görə neçə eləyir? Deməli 4 6 8. 4 6 8-in də hasili eləyəcək 192. Hansı variantda var? E variantında var. Bu da bu şəkildə sual. Deməli oldu onun üçüncü sualımız bu. 14-ə baxaq. 14-də baxın yenə eyni, sadəcə ədədlər dəyişib. Eyni məsələdir. 2.15-ə. 15, 15 ədəd silsilənin deyir birinci həddi 2-dir. Baxın, b1-imiz 2-dir, 15-dir. b1-imiz bərabərdir 2-yə. 2-ci və 3-cü hədləri isə uyğun olaraq 2-ci natural ədədinin bir dəfə ədədi silsilədirsə, gəlin biz bunu ayın işarə edək, heç b-nin işarə etməyək. Deməli a1-imiz 2-dir. 2-ci və 3-cü hədlər isə uyğun olaraq ə, deməli uyğun natural ədədlərin kvadratlarının ardıcıllığıdır. Ədəd. Yəni bura ndirsə bu n+1-in kvadratıdır. Silsilə fərqini tapın deyir soruşur. Baxın, ədədi silsilədə ardıcıl gələn hədlərdən ortada yerləşən həddi, yəni n-in kvadratı ondan eyni uzaqlıqda duran hədlərin cəminin yarısıdır. Yəni ədədin ortasıdır. Gəlin yəni, bu ifadəni sadələşdirək. n-in kvadratı bərabərdir. 2 üstə gəlinsin n-in kvadratı üstə gəlinsin 2n + 1 / 2. Çarpaz vursaq 2n-in kvadratı bərabər 2-nin üzərinə bir 3 üstə gəl n-in kvadratı + 2-nin. Hamısını keçir deyək kis tərəfə 2n-in kvadratından 1-in kvadratını çıxaq. Eləsən n-in kvadratı - 2n - 3 = 0. Baxın bu tənliyin bizə lazımdı köklərinin mənfı 3 cəmi mənfi 2 olacaq ədədlər. Bu da səhv etmirəmsə mənfi 3-nə 1-dir. Bu da deməli kökünün 1 eləyəcək 3, kökünün 1 eləyəcək -1. 3-lə -1 görək, bizdən nə soruşur? Sizlə fərqin tapın. n3-dür də, düzdür? cətirə y-nin yerinə 3 qoyaq. a1 2-dir. 3 kvadratdan neçə eləyəcək? a2 də 9 eləyəcək 3-ü yerinə qoysam. d-ni artıq siz görürsüz də, d. 9-dan 2 çıxaram. D-miz də eləyər 7. Deməli 15-ci testdə olacaq B variantı. Keçək baxaq digər sualımıza. Deməli sual nömrə neçə? 16. Ədədi silsilənin yenə də ədədi silsilə B1-dir, -7-dir. B1 A1 -7-dir. 2-ci və 3-cü ədədlərinin cəmi yenə də 2-ci və 3-cü ədədlərinin 2 artdıcıl natural ədədin tək ədədin kvadratı. Tutaq ki, biri n-dir, digər isə tək ədədlər bir-birindən 2 vahid fərqləndiyindən a3ümüz isə n+2-nin kvadratı olsun. Baxın, ortada duran hər hansı da n kvadratı. Yenidə n kvadratı bərabərdir birinci hədd üstəgəlinsin, üçüncü hədd və bölünsün 2-yə. Gəlin sadələşdirək. 2n-nin kvadratı bərabərdir minus plus 7 minus n üstdəcəlin kvadratı eləyəcək. Açsaq mötəssəra görə plus 7 minus n-in kvadratı minus 4n hansı ki bu da minus 4. Kvadrat tənliyi biraz daha sadələşdirsəm n-in kvadratı minus 4n 7-dən 4 çıxsaq 3 Hər bir bu köklərin mənfi 3-nə, mənfi 1 olmalıdır. Hasili versin müsbət 3. N3-dür, N1-dir. Baxaq bizdən nə tələb edir bu. Bizə deyir ki, yenə də sistem fərqini tap. N-in yerinə Gəlin görək hansı qiymət doğru olacaq. Burada heç bir ödəmə yeşət yoxdur deyə ikisini də ödüyəcəksiniz. N-in 3, N-in 1 qiymətini. İndi yalan D üçün düstur hazırlayırıq. Deməli, bir dəfə n-ə 3 versəm, əgər n-ə 3 versəm, a1 olub -7 idi. n-ə 3 versəm, a2 də olacaq. n-in kvadratı 9. 9-da -7-ni çıxanda sizlə fərqi eləyici 16. Bir şans budur. D-yə 16 ola bilər. Növbətə qayıdırsa isə deməli 1 qoyacağam n-in yerinə. n-ə 1 versəm, -7. -di. Deməli a1 nədir? Mənfi -7. -di. A2-ni tapsaq kifayətdir. A3-ə ehtiyac yoxdur bu gün məsələdə. A2-imiz də ki 1 bir, 1 kvadrat 1. D-ni tapsam burdan bu da çıxacaq 8. D-imiz 8. Deməli ya 8-dir ya 16-dır. Cavab hansı variantdır? C variantı. C-yə baxaq 17-ci suala. 17-ci sualda deyir hədlərinin sayı cüt olan. Baxın bunu mən ilk öncə sizə düsturla verə bilərəm bunu. Amma ilkincə isbatımı vermək istəyirəm. Sonra isbaddan sonra artıq qısaca düsturunu deyəcəm. Deyil hədlərinin sayı cüt olan hədlərinin sayı cüt nədir? Yəni axırı B2-ni qutaracaq, cüt həddə qutaracaq. Cüt olan, cüt yerdə duran hədlərinin cəmi. Baxın, cüt yerdə duranlar hansıdır? B2, B4, B6 və hədləri də ümumiyyətlə bunun cüt Yəni axırncı hədd cüt hədddir. Yəni b2-dir. Bunların cəmi deyir 30-dur. Silsilə buruğu isə qömüz də qırağa yazaq 3-dür. O bizə lazım olacaq. Silsilənin bütün hədlər cəmini tapın. Baxın. Hətcə bunların açılışlarını yazmağı deyim. Be, İsbatda belə eləməliyik ki, b1q küyü. b1q-nun kvadrat kubu b1q üstdə 5 Bu şəkildə davam eləsək B2 nətər yazacağam? P1 vurulsun Q üstdü 2n - 1 = 30-a. Və bunu nəhayət sadələşdirsəm nə alınır? Burdan B1 Q-nu çıxardıram ötxə xaricinə. Qalır 1 + Q kvadratı + Q kubu hmm, Q üstdü 4, daha doğrusu. Və üzərinə gəl 5 üstü 2n - 1-dən q-nun 1-ini çıxardanda, yəni belə deyək də q-ya bölürəm. q üstü 2n - 2 edir. Deməli bu nəticə 30-a bərabərdir. Baxın indi mən bunu saxlayıram bunu. Sadəcə burada q-nun yerinə 3 qoyaram. 33-ə bölərəm. Yəni b1 1 + q kvadratı + q üstü 4 + axırıncı həddi bilmirik q üstü 2n - 2. -2 bərabər də 33 ödəyə bilərəm onu. Baxın, indi bizə də bu lazımdır. Çünki bizdən ümumi hədləri soruşulur. Ümumi hədd nə deməkdir? Baxın, silsilərin tək yerdə duranları ilə cüt yerdə duranların toplasanız, elə bu ümumi hədlərin cəmini eləyəcəkdir. Bu da sual verir ki, silsilənin bütün hədlərinin cəmini tap. Cütü kitab tapıb 30dur. Bəs biz də gəlin təkləri tapaq. B1, B3, B5. Yəni belə deyək, sonu gedib dayanacaq B2 - 1-dir. İndi baxaq bunların cəmini hesablayaq. Burdan B1-i çıxardım hər birinin mötərizə xaricinə 1 + Q kvadrat + Q üstü 4. Burdan da B1-i çıxartsam Q üstü 2 n - 2. Baxın, mən bunun cavabı lazımdır. Fikir verin indi burada bir yazıyam. Mən yuxarıda onun cavabını tapmışdım da. Deməli bunun cavabı 10-a bərabərdir, o zaman. 10-dur. Bu nəyin cavabındır? Tək yerdə duranların cavabındır. Bəs cüt yerdə duranların cavabı nə idi? 30 idi. Deməli S ümumi cəm bərabərdir 30 + gəl deməli 10 bu da eləyəcək neçə? 40. Deməli bu testin cavabı 40-dır. Amma bu bunun isbatlı yolu. İndi isbatsız şəkildə düsturla necə deyə bilərəm sizə. Deməli bura yaxşı-yaxşı baxaq. Bu 30 idi, digəri isə 10 oldu. Yəni bundan q dəfə q dəfə belə deyək çox. O zaman gəlin bunları silək, ümumi düsturunu deyim. Ümumi düstur necə olacaq? Düsturu belə deyə bilərəm. Əgər tək yerdə duran hədləri istəyirsə əstüt yerdə duranı. S tək yerdə durana böləndə cavab q olmalıdır. İndi bu da deyir ki, silsilədə bizdən soruşur ki, bu 50-dir cavab. Heç olmalı, amma baxın biz bu qısa düsturla necə edə bilərik? E, silsilədə 30-du bu, küçüyü də 3-dür. Tək yerdə duranların bu düsturla taparsınız. Tək yerdə duranlar bərabər 33-ə bölərsiz 10. Tək yerdə duranla çüt yerdə duran toplamı da bütöv cəm verəcək. Yenidə cavab A başdır. Burda 40 yox, 50 yox, 40. E variantı olacaq cavab. Keçək baxaq 18 nömrəli suala. 5-ə böldükdə qalıqda 3 qalandan 20-dən böyük və 1000-i aşmayan. Baxın, 5-ə böldükdə bir y ədədi götürək. 5-ə böləndə qalıqda tutaq ki, x mətdi x düşür qalıqda da 3. Yəni y = 5x + 3-dür düsturu. Yəni amma 20-dən böyük olsun belə eləyək ki, yəni 5x+3ümüz nədən böyük olmalıdı 20-dən, amma nədən kiçik olmalıdı 1000-dən. Yə yəni, görək xlarımız MN natur ədədlərinin sayıdır. Baxaq xlarımız nədir? 20 20-dən 3 çıxıram 17. 1000-dən 3 çıxıram 997. Bölər bunları 5-ə 3.4 997-də isə bir dəfəm. 199.2 -də səf edəmirəm. Çünki onsuz bizə kəsr hissələri lazım deyil. Deməli 18-ci sual verir. Belə natural ədədlərin sayını tapdı. Yəni neçə dənə aralıqda ədəd var? 199-a qədər burdandır. 3.4-dən də Bu tərəfə 4-ü götürsəm tam ədəd kimi 199-la 4 daxil olmaqla arada neçə ədəd olduğunu soruşur. Bunu da neçə ədəd olduğunu tapmaq üçün 199-dan 4-ü çıxıb üstünə 1 gəlim. Çünki həm 199 ora daxildir, həm də 4. Budə eləyəcək 196. Baxaq 196 arı da var. 196 E variant. Yani. Keçən 19-cu sual. Deməli 19 nömrəli sualdır. Yazıb x1, y1 z1. Bunlar ədədi silsiləmlə gətirir və bizə də silsilənin xassəsini bilirik ki, ədədi silsilədə ortada yerləşən bu y1 digər ikisinin cəminin yarısıdır, yəni həndəsə ortasındır. Yəni y1-i yaza bilərəm x1 + z1 / 2. İndi mən buradan bir sadələşdirmə edim necə? Deməli buradan x1 + z1-i tapacam x da 1 topla z da 1 bərabərdir. 2-ni vuracam çarpaz y da 1-ə, yəni tənasüb kimi. 2-ni y da 1-ə vuranda eləyəcək y da 2. Elə məndə də lazım olan budur. Çünki mən artıq bizdən soruşulanlara baxıram ki, yazılıb x da y üstəgəl z də yəni soruşur. Biz burdan y-i mötərizə xarizinə çıxartsaq, görərək qalır x da 1 + z də 1. Və artıq mən yuxarıda x da 1 bir, z də 1-in cavabını tapmışam axı cəminin. Baxın. Burda bu cəmi tapmışam, o da 2/y idi. Deməli mən onun yerinə 2/y yazsam, y, y, y vurulsun 2/y qalınacaq. Y-lər ixtisar gedəcək. Testimizin cavabı olacaq 2. A variantı yaradır. Yəni. Keçək, baxaq 20-ci sualın. 20-ci sualda deyir ki, 2 ilə 162 arasında elə 3 ədəd tapın ki, bu 5 ədəd artan həndəsi silsiləminə gətirsin. Baxın 2 burdadır, 162 də axırda. Bunlarda 5 dənə ikisi var, 3 dənə hədiyyə atmalıyam. Amma A, B, C. İndi ən çöncəbici ilə yazdım. Deyir, həmin 5 ədədin cəmini tapın. Baxın. Əgər ədədi siz həndəsiz silsilə yaradırsan, onda bu həndəsiz silsilənin 1-ci həddidir. Bu da həndəsiz silsilənin 5-ci həddidir belə çıxır. Biz buradan rahatlığın küyünü tapa bilərik. Küyünü tapmaq üçün B5-i, yəni 162-ni bölmək lazımdır B1-ə, yəni 2-yə və qüvvətdə də 4 yazmaq lazımdır, çünki bunun qüvvəti 5-dir. Bu, i̇ndeksi 5-dir. 5-dən 1 çıxaram eləyər 4. Q üstü 4 bərabərdir 81-ə və kömümüz də bərabərdir neçə? 3. Plus minus 3-dür əslində, amma 3 götürəcəm, çünki bu müsbətdir. Artıq bunu silirəm. Kökünü tapmağımı gördüz. Neçə dəyər? Şunu 3 tapdıqsa, əgər həndəsizlə hər dəfə üç vurularaq yaranacaq. 2-ni 3-ə vuracam, bu 6 eləyəcək. 6-nı 3-ə vuracam, bu 18 eləyəcək. 18-i 3-ə vuracam, bu 54 eləyəcək. Sonunda bütün hədlərin cəmini istəyir. 2^6 + 18 + 54 + gəl, 162. Gəlin görək cəmimiz nə qədər eləyəcək. Deməli 8 18 10 26 70 80 Deməli, o da 242. İ variantda çağıracağımız 10 olacaq. 20-də tapdıq yeni. 21-ə baxaq, fərqli bir şey varmı? Burda da eyni qaydayla tapacaqsınız. Anı eyni sadəcə bir ədədlərə dəyişib. 22-yə baxaq. 22-də deyir, elə iki ilk üç həddinin cəmi 4, 5-ci, 6-cı həddlərinin cəmindən isə 8 dəfə kiçikdir. Həndəsə. Baxın. Deyir, ilk üç həddinin cəmi b1 ilk üç həddinin cəmi onun 4-cü, 5-ci, 6-cı həddi b1, b2, b3. Onun 4-cü, 5-ci, 6-cı həddlərinin cəmindən 8 dəfə kiçikdir. Yəni mən bunu 8-ə vursam bərabər olacaq nəyə? B4, B5 və B6-nın cəminə. 8 dəfə kiçik olması bu deməkdir. İndi baxaq, burdan B1-i çıxardıram, götürəcəm önünə. B1-i çıxartsam burada qalacaq 1. Burada qalacaq Q, burada axı B1 Q kvadratı idi. O zaman orada da qalacaq Q kvadrat. Burdan bəs nəyi çıxarda bilərəm? B4-ün yerinə B1^3-ü yazaram. B5-in yerinə B1^2^4 yazaram. Burada yazaram B1^2^5. Və görürsüz ki, hamsından B1^3 ən kiçikdir. B1^3-ü çıxartmaq olar. Gəlin B1^3-ü çıxardaq. Nə qalacaq burada? Deməli B1^3-ü çıxartsam qalacaq burada 1 + burada qalacaq Q-nun üstü 5də Q. Burada da qalacaq Q kvadrat. İndi fikir verin bir şeyə ki, onlar gedir artıq ixtisar. Q b1-lər gedir ixtisar. Yerdə qalır 8 = Q qubu. Deməli burdan da Q nə qədər imiş? 2. Testin cavabı 2, 22-də B variantı. Keçək baxaq digər sualımıza. 23-də görək nə deyir. Silsilənin ilk 3 həddinin cəmi. İlk 3 həddinin cəmi, yəni b1, b2, b3 yenə Onun ədədin 64 dəfə cəminə 64 dəfə böyük olan həndəsəsidir. Baxın, bu səfər böyük budur. İlki üç əddin cəmi digərindən 64-ə böyükdür. Deməli mən B4, B5, B6-nı vurmalıyam. Cəmin 64-ə 2 bunlar bərabər olsunlar. İndi başlayaq vurmağa, sadələşdirək. Deməli burdan B1-i çıxardıram yenə. Qalsın 1. Plus -Q + Q-nun kvadratı. Eyni işləni bu tərəfdə də aparaq. 64 vurulsun. Burdan B1 Q kubunu çıxardıram bir az öncə elədik bunu. B1 Q kubunu çıxartsam 1 + Q + Q kvadrat. Ə burda nə soruşur? Həndəs sistem vurğunu tapın yenə də. Deməli bular gedəcək ixtisara, B1-lər gedəcək. Qalacaq burda 1 = 64 Q kubu. Buradan Q kubunu tapsanız 64də 1 edir. Q də, də bərabərdi neçiyə 4də 1-ə. 4də 1 də hansı variantda var? C variantında var. Keçək baxaq 24-ə. Sonsuz azalan həndəs silsilənin cəmi, yəni dir Sn c 6-dır. Onun hədlərinin kvadratları cəmi is 12-dir və silsilə vurğunu tapın. Bax, hətənə kvadratları cəmi nə deməkdir? Biz bilirik ki, sonsuz sonsan həndəsiz silsilədə, sonsuz sonsan həndəsiz silsilədə b1, b2, b3 bu şəkildə sonsuz şəkildə davam edir və q buradan b2-nin b1-ə nisbətidir. Ənə müəssə bir şey göstərmək istədim, sadəcə ondan sonra məsələni həll eləyəcəm. Hədlərin kvadratları da belə olur da. B1-in kvadratı, B2-nin kvadratı, B3-ün kvadratı bu şəkildə davam edir. Və təbii ki, biz buradan k-ni tapsaq, yenə yəni B2-nin kvadratı bölünsün B1-in kvadratı olacaq. Yəni burada alınan k nədirsə, burada alınan k onun kvadratı olacaq. Yəni k-lər kvadrat qədər fərqlənəcək. O zaman biz belə başa düşürük. Əgər ümumi həndəs silsilənin cəmi b1 bölünsün 1 minus q-düsə cavab 6düsə hədlərinin kvadratları cəmi alınan həndəs silsilə də sonsuz olacaq və onun ilçi həddinin cəmi belə olacaq. Kvadratə yüksəlmiş haldır. İndi bizə verilib bu iki ifadədən biz q-nu tapmalıyıq. Q-nu tapmaq üçün mən nə edirəm? Yuxarıdan b1-i tapıram. b1 nəyə bərabər? 6 vurulsun 1 minus q-yu. Gətirib ikinci tənlikdə yerinə qoyuram ikinci ifadədə. İkinci ifadədə yerinə qoysam, baxın söhbət bundan gedir. Burda yerinə yazacağam. Yerinə yazsam B1-in bir yerinə bunu qoysam, B1-in bir üstə kvadrat var axı. Kvadratə yüksəldirəm. 36 vursun 1 - Q²-ı. Burada bərabərdir. Məxrəcə fikir verin 1 - Q²-dır. Mən onu axı açıbilərəm müxtəsərə görə 1 - 2 1 + 2 yazaram. Və bərabər eləyərəm 12-yə. 1 - 2-nin 1-i gedəcək ixtisar. Yerdə nə qalacaq, baxaq surətdə bir dənə qaldı 36 vursun 1 - 2. Məxrəcdə də qaldı 1 + 2 = 12-yə. Və buradan necə eləyə bilərəm? 1 - 2-nin 1 + 2-yə nisbəti bərabərdir. 12-ni 36-ya bölərəm. 12 36-ya bölünür. -36 Gördüyünüz kimi 1/3 qalar. Və sonunda bunu tənasüb qaydasından vursam 3 - 3ç = 1 + 2-yə -4ç = ə 1-dən 3 çıxsa -2. Q də bərabərdir 1/2. Baxın, bu da Q-mizin 1/2 cavabı. Harda var? 24-cü testdə D variantında var. Növbəti suala baxaq. Deyir ki, sonsuz sazlan həndəsisi silənin cəmi yenə də eyni qayda. B1 bölünsün 1 - Q verililib 56. Bizdən onun hədlərinin kvadratları cəmi, yəni B1-in kvadratı olacaq. Hədlərin kvadratları cəmi o deməkdir ki, o kvadratlara yüksəlmiş hədlərin cəmini tapırıq. Yəni SN-dir. SN Esin, e, b1 bölünsün 1 minus 2 kvadratı bərabər 448. Bunlardan bir ortaq nəticəyə gələk. Yuxarıdan b1-i tapsam 56 vurulsun 1 minus 2. Aşağıda yerinə qoyum. Aşağıda yenə nə olacaq? 56-nın kvadratı bur 1 - q-nun kvadratı, yəni bir az öncə yazdığımız ifadə alınacaq. Bunu artıq bir başa yazacağam bəzi üçün halları. 448. Burda da baxın ixtisar aparsan, yuxarıda bir dənə 1 - q qalacaq, aşağıda 1 + q. Bərabərdir 448-i 56-nın kvadratına bölürəm. Yəni bur 56 * 56 yazıram. Bu da hansıca eliyəcək. Bunlar ixtisar gedəndə 8 dəfə düşəcək. 8 -də * 56 gedəcək 7 də 1. Yəni 1 - 2 / 1 + 2 = 7 de bilirəm. Buradan da ım, çarpaz vursaq 7 - 7Q = 1 + 2Q-8Q = -6-6 -8-də böləndə Q-miz eləyəcək 4/3. Q-nun 4/3 cavabı var da var. D də var. Keçək. Baxaq 28-ci test tapşırığına. Baxın 28-də A biri verib. 1-dir. SM-in SN-ə nisbəti, SM-in SN-ə nisbəti M kvadratının N kvadratına nisbətidir. Cənnəsəm düsturunun açılışını yazaraq bura, SM necə tapılır? 2A1 üstəcə M olacaq -1D böl 2 vur M hərfi. Çünki M-inci həddin cəmidir sanki bu. O şəkildə yanaşın. Bu digər olacaq 2A1 + bu səfər N-1 d böl 2 vur n = m kvadrat n kvadrat. Bizə fikir verək ki, bu mn-lə baxın hərəsini birin ixtisara aparacam. 2-lər də ixtisara gedəcək əzəralından. Deməli nə qaldı? Yuxarıda qalacaq 2a1. A1-imiz də birdir axı. A1-in yerinə 1 qoysaq 2 + m-i d-yə vururam -d. Aşağıda da eyni əməliyyatı gerçəkləşdirsək 2a1 + n d - d Bu da bərabərdir MN-ə. Sadəcə burada geriyə nə qalır? Açmaq üçün bu çarpaz tənasüb qaydasından vurum açım. 2n + MN-DN. Digər tərəfə baxaq. Burada da deməli M-i vursam 2M + MN-n-dir. İndi fikir verim burada silahlarımıza. MN də silah gedəcək. MN-ləri keçirdim bir tərəfə. Burada da MD də cavab. Baxın burada M hərfidir. Necədir? M de. Aha, MN-lər silah getdi. Deməli qalır nə? MD-ni bu tərəfə çədirsək MD - DN = 2M - 2N. Burdan D-ni çıxartsam M çıx, - N Buradan da 2-ni çıxartsam m-n. Çıx, m-n-lər islahçı ixtisar gedəcəyi dimiz bərabər olacaq 2-yə. Baxın, artıq mənim müəllimdə a1 də var, d də var. O isə bizdən nə soruşur? O bizə deyir ki, silsilənin ümumi a1 həddini tap. a1-in açılışın düsturunu bilirik. a1 üstə gəlsin n-1 vurdu. İndi gəl aldıqlarımızı yerinə qoyaq. a1 1-dir. Nömrəmiz yoxdur, n-1. D-mizdə 2-dir. Sadələşdirsəm 1^2n-2 yazaram, bu da eləcə 2n-1. Baxaq 28-ci testdə 2n-1 cavabımız harda var? D variantı testin doğru cavabı olacaq. Bir qədər vaxt apardığımızdan artıq 29-u eyni sadələşdirmə sualı həm də fərqlilik yoxdur. Yəni hər n yolları tətbiq edib siz 29-u tapa bilərsiniz. 30-cu suala baxın. Silsilənin 16-cı həddi 0-dır. Baxaq 30-cu sual artıq 30-cu səldənin 16-cı həddi sıfıra bərabərdir. İlk 34 həddinin cəmi isə e, hər hansı bir həddə bərabərdir, yəni ayinə. Baxın, burada biz e, bizdən soruşur ki, həmin nömrəni tap, görək n neçədir, 34-cü həddən cavab olan nömrə. İlk öncə a16-nın açılışını yazıram. a1 + 15-dir. = 0. Burdan a1 çıxır ki, -15-ə bərabərdir. Baxın, bunu yaxşı yadda saxlayaq, bundan istifadə edəcəm. A34-ün açılışı, S34-ün açılışı nə tədir? 2A1 + 33D / 2 * 34 = aynə. Gəlin üçüncü burdan aynə tapaq. A1-in yerinə gətirib yazsaq -15-dir. Eləcə -30-dur. -30-nin üstə 33D gələndə 3-dür. 3D-ni də 2-yə böləndə 1.5-dir. 1.5-i də vuraq 34-dən. Görəcəyik cavab neçə eləyəcək. Yəni 34 vuraq 2/3-ə. 17 51. Bunun cavabı elə də 51. Yəni 51 dəyə bərabərdir. Baxın, a-nın tapılışı a bilimiz var. İndi a-nın düsturunun açılışını yazaq. a-nın həddi düsturunun nəyə bərabərdir? n - e, a1 üstəgəl nömrə - 1 vurdu. a1-imizin yerinə -15-i yaza bilərəm. Hər birini dəyə gətirirəm, yəni bərabər üstə gələsin. N d-nin yerinə e, qiymət qoymayacam. Nömrəni vururam birbaşa. N d minus d yazıram. Bərabər də axı ayni də biz tapmışıq 51 idi. İndi gəlin belə eləyək. Burda, burda. N d-ni saxlayaq. Qalan dəyərlərin hamısını digər tərəfə keçirdəyik. 51 idi. üstə 15 idi, üstə 1 idi. Bu da eləyəcək 51 üstə 15. 66 üstlü 167. N = 67 D-yə. D-lər ixtisar gedərsə, burada qalar N nömrə 67. Nömrəmiz 67. Görək 30-cu sualda harda var bu variant? B variantında gördüyünüz kimi cavabımız var. Keçək baxaq 31 nömrəli suala. 31 nömrəli sualın izahını. Deməli 31 nömrəli sualda deyir A = 4 MN-dir. MN iki rəqəmli ədəddir. Burda unutmayaq. A5-imiz isə NM-dir. Və D-ni də verib ki, bizə 8-dirsə neçənci həddən başlayaraq N6 M-dən böyük olar. Baxın, burada N-dən M-dən istifadə elədiy üçün bu həddə bir başqa hərf qoyaq, K məsələn qoyaq. Dir neçənci həddən başlayaraq N6 M-dən böyük olar? Yəni mən NM-i tapmalıyam ki, hansı ədədlərdir, yerinə qoyub hesablamalıyam. Baxın. A14-ün açılışı Iı, yaza bilərik A5-i də amma dəyərini tapmaq üçün biz belə bir düstur biliriyik axı A14-dən çıx A5-i 14-dən də 5-i çıx 9. MN nədir? MN 10M + N-dir. NM nədir? 10N + M-dir. Fərqi də olduğu üçün ortada minus olacaq. Böl, /9. Bu da bərabərdir 9M - 9N /9. Yəni beləliklə D = -N. D neçədir? 8. Deməli m - n-in cavabı 8-dir. İndi baxın. Bu m-in iki rəqəmli ədəddisə. Riyaziyyatda hansı tək rəqəmli ədədlər bir bir-birlərindən çıxanda 8 eləyər? Bu yalnız bir şərtdə doğrudur. O da 9 - 1 şərtində. Deməli bura 9-dur, bura da 1-dir. -də. 9-dan 1 çıxarsam 8 eləyər. Artıq m-i də tapmışam, n-i də. Gəlin indi yerinə qoyaq. A14-ün yerinə qoyuram. m-in yerinə 9 qoyuram. 9. Onda o biri də 1 olacaq. Biri 91-dir, A5-imiz isə 19-dur. İndi baxın, bizdən ak həddini soruşur. Mən ak yazmışdım axı həddi. Ak həddinin açılışı necədir? A1 üstdə gəl k-dan 1 çıxdı bərabərdir. Artıq n-i bilirsiniz axı, 1-dir, m də 9-dur. Onda bu 169-dur. Və bundan nə olmalıdır? Böy olmalıdır. Bərabərsizliyi həll eləyəcəsiz, yəni. Sadəcə d-miz var əlimizdə, a1 yoxdur. A1-i də necə tapa bilərəm? A5-in açılışını yazaram. A1 üstə gəlins 4-dür. Bərabər 19 yazaram. A1-i də burdan tapa bilərik. D8-dir. 8, 8 4-ün 32-i 19-dan da 32-ə çıxacam. A1 də bərabərdir mənfi 13. İndi A1-in yerinə -13 qoyuram. K yoxdur. K-nə axtarırıq. D8-dir. Böyükdür 169-dan. K -1 böyükdür. 169/13 gəlirəm. 182 eləyir. 182-ni də 8-ə bölək. Qalıqla düşəcək. Deməli 2 dəfəsi 16, 22-nin içində yenə 16, 22 tam. 6 qalıq qalacaq, düzdür? 22 tam. 22 tam 8-də 6, yəni 4 də 3. Üstünə də 1 gələndə 23 tam 4 də 3. Deməli K 23 tam 4 də 3-dən böyük olmalıdı bu test tapşırığında. 23 tam 4/3-dən böyük. İndi bizdən nə soruşur bu? Deməli, baxaq. Burada da 23 tam 4/3-dən böyük. 23 tamdan böyük də tam ədəd burada 24-dür. Deməli cavab C variantı olacaq. Çünki deyir ən böyük. Bu da oldu 31-ci sualımızın izahı. Keçək baxaq digər suala. Deməli, digər sualda necə olacaq? 32. Həndəsici silə təşkil edən Beş ədədin cəmi 243-dür. Üçüncü baxın. Beşdə nə ədəddir? 1 2 3 4 və 5. Bu beş ədədin cəmi 248-dir. İndi deyir, üçüncü ədəd dördüncüdən 2 dəfə böyük olarsa, üçüncü ədəd dördüncüdən 2 dəfə böyük olarsa, yəni bu 2x-dir, bu da x-dir. Bu ədədlərin böyüğünü tap macən artıq bizə 2 ardıcıl həddi verib ki, biz buradan q'unu hesablaya bilərik. Q'unu necə isə həndəsi silsilədə sanki B, b3 verilib sizə 2x-dır. b4 verilib x-dır. Siz buradan q'unu necə taparsınız? x-ı bölərsiz 2x-a da, düzdürmü? Yəni q bərabər olacaq 1/2 görünldüyü kimi. Baxın, b3 bərabər idi 2x-a. b4 x olduğu üçün q'umuz bərabər oldu 1/2-ə. Q'unu tapdıq. Əgər bu silsilədə də hədlər 2-yə vurularaq artırsa, onda B2 olacaq nə? B2 və B1 bir-birinə tapaq hədləri. B3x-dirsə, B4 ondan da 2 dəfə kiçikdirsə x-dirsə, hər dəfə 2-yə vuraraq artırda, düzdürmü? E, burada çünki, a, azalan silsilədir. Azalan silsilədirsə, o zaman hər dəfə 1/2-yə də vururam. Baxın, bunu 1/2-yə vurumşa B5 olacaq b - 1/2-ə vurun. 1/2x olacaq. Deməli bura 4x imiş. Yarıya bölsəm bura da onda 8x imiş. İndi cəmilləri nə qədərdir deyir? 248. Tənlik quraq da 8x 4x 2x toplama elədi 14x. Üstə 15x. 15-in üstünə də 1/2 gəlin. 15 + 1/2x = 248. Burdan da x = 248-i vururam 15-i 2-yə vuraq 30 üstə 1 31 31 də 2-yə. 31-in 248-ə gedəcək. 8x-ımız 16-dır. X-i 16, -16 tapandan sonra deyir bu ədədlərin ən böyüyünü tap. Ən böyüydə 8x-ı, 16-nı da 8-ə vursam, bu da eləyəcək 128. 128 artıq var, B variantında var. Keçək baxaq digər sualımıza. Deməli digər sualımız 33-cü sual. 33-cü sualda deyir ki, A, B, C, D sistemlərin artıcıl hədləridir. Baxın, ardıcıl hədlərdir. Hənd həndəs silsilərin. AD + AD bərabərdirsə ona A * D də bərabərdirsə 7-yə B³ + C³-ü tapın. Biz bilirik ki, həndəs silsilədə xüsusiyyət var ki, B-nin öz kvadratı bərabərdir. Məsələn, həndəs silsilə yazaq 2, 4, 8, 16. Baxın 4u 8ə vuranda neçə eləyir 32. 16nı da 2yə vuranda 32 eləyir. Yəni hədlərin hasili bərabərdir. Onda belə yaza bilərəm ki, elə a vur d b vur cyə bərabərdir. Mən sizə xassiyəni göstərmək üçün nümunə yazdım. Bu xassiyə keçərlidir hər dənədə. Və e, burada indi nəzərə alsaq, onda belə çıxır ki, bc-miz də 7dir. İndi başqa e, deməli nə deyə bilərik burda? Deməli, baxaq bizdən nə istəyir? b kubu c kubunu istəyir elə. Deməli mən deyirəm ki, əməliyəmsə bu b³c³ tapılmalıdır. Həndəsi silsilənin bir xüsusiyyətini yazdım sizə. İndi ikinci xüsusiyyəti nədir? Baxın, həndəsi silsilədə bu ortada a b c d ardıcıllıq hədləri deyil, a b c d. Bu orta hər hansı bir həddi götürürəm, məsələn b-ni götürüm. B-nin kvadratı bərabərdir a ilə c-nin xassəsinə. Ortada hədd məsələn c-ni götürsəm, c-nin kvadratı bərabərdir a ilə d-nin xassəsinə. İndi baxın, burada bir dəyişiklik eləyəcəm. Mənə kub lazımdır axı. Bu yuxarıdakı ifadənin hər iki tərəfin B-yə vururam. B-ni B kvadratın B-yə vururam B kub. Sağ tərəfi də vururam BAC. Aşağıdakını da C-yə vurum ki, qoş C kub alınsın. C kub = B C idi. Tərəf-tərəfə topluyuram, çünki məndən kitabda cəmini istəyir. Deyəm, cəmləsəm nə alınır? B kub + C kub = BAC + BCD. Və burdan da bu bərabər olacaq, bircə dəyərlə BC-dir. -də. Burdan da bu bərabər olacaq. Bizə B³C³ lazımdır. BC-ni mötərizə xaricinə çıxardıram, A+D qalır. İndi A+D-nin kitab cavabını verib oldu. BC-də biz bərabər elədik bildik 7-dir. BC-yə də 7 yazsaq, 7 vurunca cavab neçə eləyir? 70. Deməli, səhifənin testidirmiş. Bunun da cavabı oldu 70. Yə 34 onunla eyni tipli bir sualdır. Bu qaydaları tətbiq edərək onu məncə siz rahat edə da bilərsiniz. Baxaq 35-ə. Düsturlar verilib, yer hansı ədədi silsilədir, hansı hansı ədədi silsilədir, e, silsilə fərqini istəyir. Baxın, birinci dən başlayaq. AN = 2 + 5-in. Üç əddin bunu tapdırım sizə. Üç əddin tapsaq nə olacaq? A1 7, ikincini tapsam A2 12, üçüncüni tapsam 17. İndi gəlin arada fərqə baxaq. 12-dən 7 çıxanda 5 eləyirmi? 17-dən 12 çıxanda 5 eləyirmi? Deməli bu bənddə ədədi silsilədir və belə deyək, d-si 5-dir. Onda birinci üçün nə deyilir? Ədədi silsilə olan bənd b bəndidir, silsilə fərqi 5-dir. Bir də tapdıq b-ni. Keçək ikinci suala. İkinci sual a_n bərabərdir. Yəni ardıcıllığın nə olup olmadığı onun hədlərini görərək bilmək olar. Üç həddi tapıram. a1 nədir? 1 qoyum yerinəyinlər. 2 x 5 üslü -1. 5 üslü -1 1/5-dir, yəni eləyəcək 1/5. A2 = 5 üslü -2 eləyəcək 1/25, yəni 1/25. 5 üslü -3 125 eləyəcək, o da eləyəcək A3 = 1/125. İndi bölək bir-birinə. Bunu buna böləndə 1/5 qalır. Bu sənədəsi silsilədir, göründüyü kimi. Bunu da buna böləndə 1/5 qalır. Demək, Deməli, həndəsisi silsilədir və kür silsilə vurğu 1/5-dir. Deməli, ikinci uyğunundur C və D. Deməli 3-cüyə A qalır bir dənə. Niyə 3-cüyə A adı gələn ona da baxaq. 2-ci üçün nə dedi? C və E. 3-cü üçün niyə e, A variantıdır, silsilə deyil? A-nin hədlərindən birini tapsaq artıq bilinəcək də bu necədir? Bir qoysam yerinə -5, silsilə məliyətimiz yoxdur, çünki burada təklikdə qiymətlər müxtəlif çıxacaq. Birin -5 + 3 bu -2 eləyir. A2-ni tapsanız 25 - 3 28 eləyir. A3-ü tapsanız -25 + 3 -122 elir. Təbrik, bu nə ədədisi islədi, nə ədədi islədi. O zaman buna deyə bilərik ki, cavab A variantıdır. Bu da belə. 136-cı sualda onunla eyni tipdə sualdır. 36-cı sual daha doğrusu. İndi 37-ncisi. E, Arçılıqlar üçün uyğunluğunu müəyyən edin. Yenidə eyni tipdə sualdır. 1-ci SN = bu səfər amma cəmi verib. 3 * 2^n - 1 baxın bu nədədən nə sıslı olduğunu necə tapa bilərik e, mən ilk öncə istəyirəm burdan a1-i tapaq a1 ilə s1 deməkdir bir qoysam yerinə 2 üstü 1 2 3 eləyəcək a2-ni tapmaq üçün e, s2-ni tapsam elə s2 nəyə bərabərdir 3 vursun 2 qoysam 4 - 1 3 9 eləyəcək düzdür s2 9dur S2 də nə deməkdir? A1 + A2 deməkdir. Hədd cəhətdən hələ silsilə olduğumu demirəm. 3-ü qoysaq yerinə A2 = 6 eləyəcək. Və burada artıq bizdən soruşur ki, 37 də deməli hansının? Deməli A3-ü tapsam burdan. A3 = olacaq S3 - S2-yə. 3-ü qoyaq yerinə hesablayaq. 8 - 1 = 7. 7-dən 3-ü 3-ə vurum. İndi 3 qoyuram da yerinə 21 eləyir. S üçün də cavabın tapışıq 9, bu da cavab çıxdı 12. Baxın, 12, 6 və 3. Bu bir həndəsi silsilədir, gördüyünüz kimi. Və silsilə vuruğu da 2-dir. O zaman 37-ci testə birə nə cavab yazaram mən? Həndəsi silsilədir, B variantı. Silsilə vuruğu 2-dir. E, o da silsilə vuruğu 2-dir, C də var. Deməli 37-də oldu birə B və C. 2-ci üçün gəlin cavab axtaraq. 2-ci üçün deyir ki, Sn bərabərdir n kvadratı plus 2. Sadəcə orada hədd düsturudur. Bu burada hesablamaq daha rahatdır, bu cəmdir. S1 elə a1 deməkdir. 1 qoysaq, hesablasaq 3 eləyir. S2-ni hesablamaq üçün yerinə, 2 qoyuram yerinə. 2-nin kvadratı 4. 4 plus 4, 4, 4 8 eləyəcək cavab. S2 8-dir. S2 nə deməkdir? a1 plus a2. a1-in yerinə 3 qoysam, a2 eləyəcək 5. İndi S3-ü tapmaq üçün S3-dən A3, daha doğrusu A3 tapmaq üçün S3-dən S2-ni çıxıram. 3 qoysaq 9, 3 qoysaq daha doğrusu N-lərin yerinə 3. 9 9 * 6 = 15. Bu da çıxıram S2-də 8-də. 15-dən 8, -də. 15 8 çıxar bu da 7. İndi baxaq görək 3, 5, 7. Baxın bura bir ədəd də silsilədə. Büzdə də silsilədə neçədir? 2-dir. Deməli ədəd də silsilədə D-si 2-də var elə cavab. <laughs> Ədədi silsilə olan variant var ya lakin desin yazmayıb. Deməli bir dənə a gedəcək bura. Gəl üçüncüsini tapaq. Sn bərabərdir n kubu + 3-ün kvadratı. E, bu da bərabər olacaq nəyə? 1-ci 1-ci e, əsberi tapıram. Yəni a1-i. 1 qoysam 4 eləyəcək. S2-ni hesablayıram. 2-nin kubu 8, 2-nin kvadratı 4. 4 + 12 20 eləyəcək. 20 a1 + a2 20-dir. a1 də 4 çıxsa 20-dən 4 çıxanda a2 16-dır. İndi gələk a3-ə. a3-ü də tapmaq üçün s3-dən s2-ni çıxıram. S3-ü hesablayaq. Deməli 27. O da 27. 54 - 20. 54-dən 20 çıxsa 34 də bu eləyəcək. Baxaq indi görək cavablar düz gəlirmi? 16. Ə 16dan 4 çıxsa 12 eləyir. 34-üncə həndəsəsi sizlədir, nədəsizsizdir. Amma belə deyə bilərlər ki, birinci vurğu 4-dür. Bundan ancaq bu cümləni işlətməyəllər, o da E variantında var. Deməli, 3-cü testdə E oldu və də bu da son. Deməli 38. 39-cu suala baxaq. 39-cu sualda deyir: 3-ə bölünən natural ədədlərin artıcılığı verilmişdir. 3-ə bölünən natural ədədlər bu ardıcıllığın ilk neçə həddinin cəmi 165 olar. Məsələn, ədədi silsilənin ilk ədəcsəm düsturu. Hə. Məsələn, deyir cəm düsturundan istifadə elə 3-ə bölünən natural ədədlər nədən başdır? 3, 6, 9. Deyir, burada neçədən əhdənin cəmi Sn-imiz 165 olar. Baxın, a1 ədədi silsilədir təbii ki. Bu 3 çartdır, d-si 3-dür. Mən bunu nə düsturundan istifadə eləyərək yazmaq istəyirəm? 2a1. Yəni 2 vursun 3 + nömrə yoxdur dəyimiz 3'dür. Dəyin yerinə 3 qoyuram. böl 2 vur nömrə = 165-ə. Gəlin bundan istifadə edəyək və nömrəni tapaq. 2 üçün 6, 3n - 3 böl 2 vur n = 165. 6-dan 3 çıxaram 3 + 3n vur n = 165-i 2-yə vururam. Deməli 320, o da 10 330. İkinci hal eləsək 3n kvadratı + 3n - 330 = 0. n-ə də 3-ə də bölsəm n kvadratı + n - 110. İndi baxın. Bunu cəm hasillən yani hesablamaq istəyirəm. Hasili -110 olsun, cəmi də 1 olsun. 11-n-10 var da, bu düzdür. Müsbət 11, mənfi 10. Təbii ki, burdan n-in bir kökü mənfi olacaq. Biz bunu kənar kök kimi baxırıq nömrə mənfi olmaz, bir çökü çıxacaq 10. Deməli bizim axtardığımız nömrə neçəymiş? 39 da 10 imiş. 10 də həddi toplayanda o istə istədiyimiz cavabı verəcək. Baxaq neçənci suala. 40 da onunla eynidir. 41-ə baxaq. Digər ədədlərlə də ilk ıı, 10 həddindən tək yerdə duran hədlərin cəmi, tək yerdə duran ilk 10 həddindən tək yerdə duran hədlərin cəmi B1 B3 E5, B7, B9 bərabərdir 25. Cüt yerdə duran B2, B4, B6, B8 və nəhayət B10. Bu da bərabərdir 40. Sistemlərini soruşur birinci həddin, yəni B1-i tapın. Bunu mən B-nə işarə elədim. Ədədi sistemlədə əsasən ananışar. İstəyirsinizsə yanına yazım. A1, A2, A1, A3, A5, A7 və A9. Yəni fərqi yoxdur o işarələmənin, amma 25, A2, A4, A6, A8 və A10. Bunu istəyirəm isbatlı şəkildə cavabını yazan düstur, yəni həll eləmirəm. Deməli, yuxarıda, yuxarıda nəçi olacaq? Bizdən A1-i soruşur faslan yuxarıda açılışlarını yazsam, hərəsinin içərisində bir dənə a1 olacaq. Olacaq 5a1. D-lərə gəlincə, deməli 2 burada d var. E, 4 burada 6, 6 üstə 6, 12, 12 üstə 8, 20 dənə d. 25-ə qədər. Yəni açılışlarını yazıram fikrimdə. Buların hamısında da bir dənə a1 olsa, yenə 5a1 eləyər. D-yə gəlincə 1-dir. 3-dür, e, 3, 3 4-dür. 4^5 9 9^7 16 16^d^9 25 dinə də bərabərdir 40-a. Burdan tərəf-tərəfə çıxsam 5d = 40-dan 25 çıxsaq 15. D-miz də bərabər 3. Burda d tapıldı 3. A-nı da tapmaq üçün d-nin yerinə 3 qoyum hesablayım. Deməli ım... 5 yazsaq, D yerinə 3 yazsaq, 5a1 + 60 = 25. 5a1 = 60-dan 25, 25-dən 60 çıxacaqsınız. Deməli, -35, D-miz də bərabər olacaq -7-yə. D-nin cavabı -7 olacaq 40-cı testdə. Baxaq 42 belə 43-cü suala baxaq. 43-cü sual nədir? Deyir ki, 43-cü sualda ilk 9 həddinin ədədi ortası 26-dır. Baxın, ilk 9 həddinin ədədi ortası. Ədədi silsilədir. İlk 9 hədd o deməkdir ki, 9-a qədər hədlərin cəminin 9-a bölünməsi bərabər 26-ya. Bu silsilənin 5-ci həddini soruşur. Yəni a1-dən a9-a qədər ədədlərin cəmi Deməli 26 ilə 9-un hasilinə bərabərdir. Bu da eləyəcək, deməli 4 18 bu da 5 234. Deməli ilk 9 həddin cəmi 234-dür. Mən qısaca bunu belə yaza bilərəm ki, qısaca S9 = 234-dür. Sizlər neçəncə, 5-ci həddi soruşur. 5-ci həddi soruşur və mən S9-un açılışını yazıram indi. S9-un açılışı necədir? 2a1 + 8-dir / 2 * 9 = 234-dür. 2-yə bölsəm hər birin qalacaq yuxarıda b1 + 4-dür. 234-ü 9-a böləndə 26. a1 + 4-də nəyin açılışıdır? a5-in. Deməli a5 neçədir? 26. Bu olacaq 43-cü testin cavabı. Baxaq